Salam hörmətli qanaz izləyicilərimiz. Bu gün əməs Masazır qəsəbəsində Masazın ən gözəl yerlərindən birində, Milianlar məhəlləsində altsu torpaq səüsü üzərində inşa olunmuş 2 mərtəbəli bax belə bir gözəl bir evimizə mən sizi salış edirəm. Bir də qat qan evimiz şəxsi tikilidir. Mərtəbə arası malax betondur, palondan da tikilmiş evimizdir. Onu xatırladılsa, burada sol tərəfdə evimizin bisetqası də mətbəxidir. Yəni bisetqə mətbəxidir və evimizin əlavə olaraq ə sağ tərəfdə yenə əlavə olaraq mətbəxi var. Onu göstərsəm, bax belə bir gözəl bir bağ, bağçası mövcuddur. Burada hamsi, bax belə gördüyünüz hamsi villalardır. Həqiqətən tam ət daşla döşənmədir. Burada mərkəzi kondision sisteminin trapnı kimi qoyulub burada. Bax geniş belə bir demək olar ki 4 metrli bir darvaza da burada. Əl qapısı bax burada mövcuddur burada. Evimiz ikinci ev kimi istifadə olun, xatırladımsa. Burdan da yenə də mənə isə bağına, bağçasını görsən, bax belə bir Ə, həm dekorativ ağardada mövcuddur, həm də meyvə filan ağardada mövcuddur burada. Həyəti də bax geniş, rahatlıqla bax belə deyək də. Bura bir 10 dənə maşının rahatlıqla həyətinə daxil ola bilər. Onu xatırladım sizə. İndi isə birinci növbədə evimizin həyətinə sayəsindən, sonra isə evimizin içərinə məhs tanıış edəcəm. Evimizin fasadı tam fərqli bir e, fasadlına baxın, tam fərqlidir. Mərmərin tozundan üzdənmədi, onu xatırladımsa, yəni mərmənin qırığı ilə tozuna üzdənmədi. Burdan da bax belə bir gözəl bir bağ, bağçası evimizin qarşısında mövcuddur. Burada da gördüyünüz kimi meyvə ağacları, burada da gilə sağazın gördüyünüz nə qədər bəhər gətirib, bax belə bir gözəl bir bağ, bağçası var. Burda sol tərəfdə yenə əlavə olaraq burada Ya mətbəxi mövcuddur burada. Bak bu ilə mən tanış edim. Burada qaz o su, işıq mərkəzi konstrukt tarafı hamısı burada mövcuddur. Həyətin işıqlanmasından tutmuş, evimizin işıqlanmasına kimi tam laydadadır. Onu xatırlam, evimiz tam əşyası satılır, evdən bir dənə söp götürülmür. Onu xatırladımsa. İndi isə bura ilə mən tanış edim. Pisetkası ilə tanış edim. Bəli, birinci növbədə mənisi. Sağda da tərəfdə, sağ tərəfdə gördüyünüz kimi ağal güləçimiz əlavə torpaq sahəsi mövcuddur. Sol tərəfdə də evimizin fasad görünüşü bax bu cürnədir. Bax belə bir gözəl bir fasad görünüşündədir. Sağ tərəfinə də balkon var, sol tərəfinə də balkon var. Sağ tərəfdəki balkonumuz birbaşa düz yönə panoramadır, onu xatırladımsa. Burası isə evimizin bisetkasıdır. Yəni alacın özsinə asıdadır. Son balkonla da bu pisetkanı bağladıb həm zimlədəblər. Və bu pisetkamızın 6 qıg tonluq su çanıdır. Əlavə 40 tonluq su çanının üstü beton təsis olunub. Onu da xatırladım sizə. Burada da gördüyünüz kimi mətbəxi mövcuddur burada pisetkasın içində. Və bu, burada düzdənməsi mərmərəndir daşlarlandı, bəzərləşdirləndi. Burada da tam işläh vəziyyətdədir. Bax, belə bir gözəl bir mətbəx mövcuddur burada. Buranın xüsusiyyəti ki, manqal üçün, yəni arıcın ösdən asdı, altını dışı qapırdı, hamısı gəldi yəni işläh vəziyyətdədir. Burası həmçinin girişidir. Bax, belə bir gözəl bir evimizin pis etkası. Burada da rahatcılıqla ən azı şəxsi bir 20-30 nəfər insanı, yəni qarşıyıb yola salmaq olar. Onu xatırladım sizə. Və içərisində bax belə kabanclı kafe ilə üzlənilib belə bir həyətin yani, əsasının özüdür. Evimizin sol tərəfində isə, arxa tərəfində isə ola bilməz tanış idi birinci növbədə. Və gördüyünüz kimi plekanlar hamısı mərmərlə, ravların mərmərlə təsirs olunub. Burada kül seç kimi də mərmərlə təsirs olunub. 24 saat sudur, onu da xatırladım. Evimizin ə qatelin sistemi, kombi sistemi evimizin arxasında. Burdan evimizin arxa tərəfində mən sizə görsədim. Gördüyünüz kimi 2 metrdən çox məsafə mövcuddur ki, yəni pəncərələr hamısı öz həyətinə baxır. Qaz, su, işıq, mərkəzi kondens sistemi bunlar hamısı tam qaydasındadır. Burası isə evimizin həyətində yerləşən sanitari qovşağıdır. Olanı mən sizə tanışırdım. Yuxarı hissə mətbəxlə tərs olunub. Burada da stabilizator sistemidir, kombi sistemidir, ariston sistemidir, tünütka sistemidir, bütün sistemlər, hamısı burada bax gördüyünüz kimi yığılıb. Əlavə olaraq bax belə bir ufaqdır. Əlavə həm də kladovka kimi də burada istifadə edə bilərsiz gördüyünüz kimi. İndi isə evimizin içini mən sizə tanış edim. İnşallah evə olmaya insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satış axınlarında birinci növbədə siz tanış ola biləsiniz. Belə ki, nar da gördüyünüz kimi mərmərlə təsəssüs olunub, bahalı mərmərlə təsəssüs olunub. Burada da kürsüsü, qapının kürsüsü də mərmərlə təsəssüs olunub. İndi isə evimizin içini mən sizə tanış edim. Evimizin hörmət qanazdan giriş hissəsidir. Sağ tərəfdə pircanımız, ikinci mərtəbəyə qalxan pircandır. Sağda bizim qonaq otağımızdır, solda mətbəximiz, ikinci yataq otağımız, birinci mərtəbədə sanitar qovşağı üzüb üst görsəniz. Evimiz ümumiyyətlə təmiz içi 220 kvadratlı 10 xatirədim. Sə birinci növbədə sağ tərəfdən mən sizi evimizin qonaq otağına tanıdırdım. Bax belə bir gözəl bir qonaq otağı var. Və xatırladım bir daha. Bax bu evin içində nə görürsünüzsə hamısı bu evimizin içində qalır tam tamına. Nə görürsüzsə, şəxsi əşyalar çıxacaq, qalan bütün əşyalar hamısı qalacaq evdə. Pəncərəsi bir başı gördüyüm röşət qaldı və pəncərəsi bir başı öz həyətinə baxır, bağına baxır. Podaqoniklər də gördüyünüz kimi mərmərləndir. Kombi sistemli, həvaziyətdə 4 dövrəmə, qoşa daş kolonladır evimiz tikilib, mərtəbə arası manat betonlandır. Onu da xatırladım və onu da xatırladım ki, bax gördüyünüz kimi, qonaq otağımız bizim parketlə təchiz olunub. Qonaq otaq tam-tamla parketdir, palı dağacından. Bütün pəncərələrin altında xatırladım ki, kombi seksiyalar mövcuddur burada 1 2 3 dənə budur kombi seksiyası mövcuddur və konsener bütün bax burda görürsüz əşyalar hər hansı qalacaq. Belə də xadam yeri parketlə təsislə olunub və evimizin giriş rəsi isə xatırladım ki, mətləğ istipolla təsislə olunub. Mətləğimizdə parket üslubdadır görünüşdə də onu xatırladım sizə. Və burada sol tərəfdə evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi bax belə bir gözəl bir mətbəxdir, yetərincə genişdir. Mətbəx mebeli burda yığıldıdan sonra gördüyünüz kimi rahatsızlan burda stol, stul, kreslo, divan qoyub rahatlıq nahar etməyə olur. Və mətbəximiz xatırladım ki, kafe ilə, İtalyan kafe ilə üzlənilib, təmiz dörd dövrəmə kafe ilə üzlənilib. Bu gördüyünüz əşyalan da hamısı evinizdə qalacaq. Onu da xatırladım sizə. Evin də torpağı tam mülkiyyət sənədlə qaydasındadır. Bir başa əgər siz ipoteka pulu alıbsa, bir başa ipoteka adı evimizi əldə edə bilərsiniz. O xatırladım ki, bu mətbəx mebelinin üstü də mərmərlə tərtib olunub. Burda isə evimizin sağ tərəfdə pillekanı altı, kladovka üçün nəzərdə tutulub. Bax, burda görürsüz, əlavə əşyalar hamısı bu evimizə, kladovkaсына daxil olur. Orda mərkəzi istili sistemi kolektorudur və pillekanımız da mərmərlə, mərmər daha doğrusu betonla tərtib olunub. Bura isə evimizin sanitari qovşağıdır. Bax, belə bir yerdə sanitari qovşağıdır və uşaq otağının otarsonun qaz asma tavandır, gərisli polla tərtib olunub. Yəni bu evdə nə görürsən, hamısı bahalı materiallarla işlənilib. Aboylarla da çox bahalıdır. Bura isə demizdə birinci mərtəbənin yataq otağıdır. Birinci mərtəbədə ümumiyyətlə 2 dənə otaq yerləşir. Biri qonaq otağı, biri isə yataq otağıdır. Aboylar da gördüyünüz kimi bahalıdır. Hamısı italyan skaboylardır. Bu pəncərəsi birbaşa ham səhətinə baxır. Ümumiyyətlə bu evimizdə bütün pəncərələr ham səhətinə baxır. Hündürlüyü 3 metrdi, onu da xatırladım sizə. Bak böyle bir güzel bir yatak otağıdır. Yani yeterince genişti. Kalidoruna da ben size bir daha tanıştım. Bak böyle bir güzel bir kalidor sistemidir. Var, var ve ondan sonra enledi. Yani kalidor enledi çok iyi zamandır. Yeterince enledi. Demek ki çarşı 3 metre kalidorun eni var. Enledi ise ben size ikinci mertebesinden tanıştım. Ve bu gördüğünüz beton. Beton da üstünden pala dağazından, koz dağazından. Plekanımız yığılıp, fısta dağazından yığılıp. Plekanımız. Burada ise ben size ikinci mərtəbəsini tanıdı növbət kanal yazacağım burada gördüyünüz birinci mərtəbə yuxarı qalxandır və pələkənlər gördüyünüz kimi adam yormur yəni rahatlıqla bax belə gözəl rahat qalxmaq olur pələkənlar hamısı 15-16 sm enindədir və uzunluğu isə 1.20-1.30-dur burada ikinci mərtəbəmizdə sağda bir otağımız var ikinci otağımız var üçüncü otağımız var Və burada solda 4-cü otağımıza və bir dənə otağımız içində, yəni əlavə olub bina da otağımız var. Yəni yuxarıda 5. Deməli bax bu gördüyünüz 6 otaq ümumiyyətlə 8 otaqdan ibarətdir, onu da xatırladımsa. Burada da ikinci mərtəbə mərt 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 marat arası malat betonla və ondan da səbayı parketlə, palo dağazı ilə, parketlə döşənmədir. Bax belə bütün otaqların içi parketlə döşənmədir. Heç nə isə mən sizi birinci növbədə sağ tərəfdəki yataq otağı ilə mən sizi tanış edəcəm. Buradan bax, gördün bax belə bir gözəl bir yataq otağıdır. Və bu yataq otağından da əlavə olaraq burada gördüyünüz kimi sağında, yenə yəni də əlavə olaraq bir belə bir yataq otağı var ki, uşaqlar üçün nəzərə tutulmuş yataq otağıdır bu. Bu pəncərəsi birbaşa düz yola panoramadır, tamam fərqli bir dizayndır, öz həyətinə baxır pəncərələri. Kombi sistemli işdə vəziyyətdədir, hazır vəziyyətdədir. 2-ci mərtəbənin hündürlüyü 3 metrdir. Və bu gördüyünüz əşyalar 2-ci mərtəbədə olan əşyalar da hamısı evimizin içində qalacaq. Onu da bir daha xatırladım sizə. Bütün pəncərələr hamısı öz həyətinə baxır. Burda torpağın sortu deyirlər ki, 15-18 min civarındadır. Ümumiyyətlə alçı torpaq səzi üzəndir. Üşə olub 220 kvadrat təmiz evencidir. Evin də torpağı tam bir kəsənətlə qaydasındadır. Burdan da pəncərəsi bir başa yenə də xatırladım ki, öz həyətinə baxır. Bu gördüyü bisetka bu evimizə aiddir. Bu gördüyünüz əşyalar da hamsəvdədir. Televiziyadır, xalazanqdır. Nə görürsüzsə. Belə isə ikinci mərtəbədə belə bir Ə, həm qonaq otağı ki, mən bu xoş ki, bax belə bir geniş bir kresto divan stol stol qoyulub. Burda sağda əlavə olaraq bax belə bir gözəl bir otaq mövcuddur. Uşaqlar üçün nəzər tutulmuş yataq otağıdır bu da. Bax belə bir yataq otağıdır ki, bir pəncərə, iki pəncərə, üç pəncərə bütün ahatı edir. Buranın yeri parketlə tərtib olunub, malat betonla tərtib olunub, onu da xatırladım sizə. Kombi sistemi də işlək vəziyyətdədir. İndi isə məsəl digər otağı ilə tanış edin. Burası sonuncu yataq otağıdır. Belə bir gözəl bir yataq otağı. Yataq otağı demək ki, hamısı 25-30 kvadrat civarındadır. Yəni balaca yataq otaqları deyil. Burası evimizin birbaşa həyətinə baxan pəncərəsidir. Birbaşa duz tərəfində gördüyünüz kimi panoramasıdır. Bu gördüyünüz əşyalar da evimizin içində qalacaq. Yəni gördüyünüz taxta şufanir tumbucqadır kamottu hamsəmin daxilində da, içində daxil olduğu halda belə yenə yəni də evimiz genişdir, otaqları genişdir. Burası evimizin balkonudur. Balkon da gördüyünüz kimi çox gözəl bir balkon hissəsi mövcuddur burdan. Burdan bir başı gördüyüm masanın əhəmdir yerindədir. Bir başa düz yönlə panoramadır. Burası bağa bağçası sağ tərəfdə, yəni Ələvrov həyəti həyəti hansıdır. Bax belə bir gözəl bir balkon hissəsi var. Burada da xatırladım ki, hamısı burada, qəlalarda yaşayışlı evlərdir. Hörmətli qanaz dəzərimiz. Ətraflı məlumat üçün zəhmə vrə bilərsiniz. Kanalımız abunə olmağı və bəyənməyi unutmayın. Yeni saçı çıxan evlərinin birinci növbədə siz tanış ola bilərsiniz. İnşallah evi bolmay insanlar Allah təala belə gözələ bilər. Qismət etsin. Gördüyünüz şam ağacı belə öjə ikinci mərtəbəni görə gəlib keçir. Gələ sağacları da burada mövcuddur. Bax buradan da görsəniz bəhər verən gələ sağaclarıdır. Qırmızı gələstə, ağ gələstə burada mövcuddur. Bax belə bir gözəl bir bağ, bağçası mövcuddur. Və burada da balkonu gördünüzsə genişdir. Burada da rəssən stol, stul qoyub rəssən burada axşam vaxtı, günöz vaxtı. Bax, günün harda saat bəli, hal-hazırda saat 3-dür. 3-4-dür, 4 arasındadır. Yəni görürsüz ki, evə konkret kölgə düşür. Yəni özü panarhaması düz görünür. Kölgə düşür. Onu xatırladım sizə. Yəni, Ətrafından məsəl saat 2-dən sonra burada stol ustluğu və daha məsəl mənzərə tamaşa edə bilərsiz. Ətrafını məlum olsun bir də xatırladım sizə. Gələ bilərsiniz. İnşallah ev olmayan insanlar Allah Tala belə gözəl bir rəsmət etsin. Evimizin qiyməti 220 manat satışa çıxıb sözsüz ki, real alıcılarına endirim olunacaq. Evin də torpağın da tam mülkiyyət sənədləri qaydasındadır. Həqiqətən də ə, çox az halda belə bir gözəl evlər satışıa çıxır. İnşallah ev olmui insanlar Allah təala belə gözəl evlər qismət etsin.